Dünyanın bir çox ölkələrində yumurtadan istifadə olunduqdan sonra onun qabığını atmırlar. İllərin təcrübəsi göstərir ki, yumurta qabığının faydaları ilə bağlı proqnozlar özünü doğruldur. Avropa ölkələrində isə yumurta qabığı toz halında 70-ci illərdən bəri apteklərdə satılır. Yumurta qabığı tərkibinin 90% kalsiyumdur. Kalsiyum isə insan orqanizmində sümüklərin, dişlərin və dırnaqların əsas tikinti materialıdır. Bundan əlavə kalsiyum əzələlər, o cümlədən ürək əzələlərini möhkəmləndirir. Sinir sisteminin fəaliyyətinə müsbət təsir edir. Dişləri, dırnaqları və sümükləri möhkəmləndirir. Raxitlik xəstəliyinin müalicəsində effektlidir. Qan azlığına qarşı müsbət təsir edir. Qəbizlik problemini aradan qaldırır. Görmə qabiliyyətini artırır. Asma xəstələrinə müsbət təsir edir. Yuxusuzluğu aradan qaldırır. Orqanizmin müqavimət gücünü artırır. Üyüdülmüş yumurta qabığını təbii şəraba qatıb içdikdə böyrəklərdə və sidik kisəsində olan daşları parçalayır. Uşaqların, hamilə və uşaq əmizdirən qadınların və yaşlı insanların bu elementə olduqca çox ehtiyacı var. Kalsium çatışmazlığı uşaqlarda raxitə, yaşlı insanlarda isə osteoporoza, yəni sümüklərin tədricən kövrələrək sınmasına səbəb olur. Elə buna görə də keçmişdə nənələrimiz uşaqlara yumurta qabıqlarını verməklə onları raxitdən qoruyurdular. Bu qrup insanlara adətən həkimlər tərəfindən müəyyən kurslarla kalsium preparatları təyin olunur. Yumurtanın qabığında ümumilikdə 27 faydalı element var ki, onlar arasında sink, kalsium, kalium, magnezium, dəmir, flor, fosfor, mis və s. var. Orta boy bir yumurtanın qabığında bir çay qaşığı toz əldə edilə bilir. Bunun tərkibində isə 800 mg kalsium var. Ancaq unutmaq lazım deyil ki, kalsiumun da çox qəbul olunması əzələ tutmalarına səbəb ola bilir. Yumurta qabığını düzgün istifadə etmək lazımdır. İlk növbədə yumurta təzə olmalıdır. Kənd yumurtası olması tövsiyə olunur. Yumurta axar suyun altında sabunla yaxşıca yuyulmalı və 5 dəqiqə ərzində qaynadılmalıdır. Daha sonra yumurta soyulur, qabığın içərisində olan nazik pərdə xaric olunur. Yumurta qabığı həvənk dəstədə toz halına çatdırılır. Qəhvə yüyüdən maşından istifadə etmək tövsiyə olunmur. Çünki bu halda yumurta qabığında olan faydalı maddələr toz halında qismən itir. Yumurta qabığından alınmış toz quru, sərin yerdə şüşə bankalarda saxlanılmalıdır. Gündə bir çay qaşığı qəbul edilə bilər. İldə 2-3 dəfə olmaqla, müəyyən kurslarla 2-3 həftə ərzində vermək tövsiyə olunur. Təbii ki, bütün digər xalq təbabəti vasitələri kimi yumurta qabığı da yalnız əsas müalicəyə əlavə kimi və həkimlərin məsləhətindən sonra istifadə oluna bilər.